الله أكبر الله أكبر. Ailəyə yanaşma nədən ibarət olmalıdır? Ailə sırf rahatlıq mühitidir, yoxsa ailə nəfslə mübarizə meydanıdır? İnsanın özünə qarşı mübarizə yeridir. Biz ailədə ancaq bayırda işimiz gücümüz olmayanda gəlib ailənin içində olmalıyıq, yoxsa qonaq evi də ailə, gəl işimizi görəndən sonra ailə də onun kənarındadır. Yoxsa ailə özü həyatımızda mühüm yer tutan bir mühitdir. Yoxsa ailə özü ən mühüm işlərimizdən biridir. Bu sualları vermək lazım. Ailə elə belə vaxt keçirdiyimiz bir yerdir, mühüm işlərimiz qutarandan sonra. Mühüm işlərimiz var, bir də ki, qutardı o mühüm işlər, sonra ailəyə də qayıtmalıyıq da qonaq evi kimi. Ailə budur, yoxsa ailə özü ən mühüm işlərimizdən biridir. Bəlkə ailə özü ən böyük məsuliyyətdir. Həyatda ən böyük missiyamız bizim ailə mühitini formalaşdırmaq. Bu söz kimi danışmaqdan söhbət getmir ki, biz danışaq, dağılışaq. Bu haqda düşünməyimiz lazım. Ailəyə yanaşmamız necədir? Müsahibə verəndə çox söz danışa bilər ya ailə haqqında. Birdən bir özünüzdə sual verir ki, ailə mənim üçün nədir? Ailənin fəlsəfəsi nədir? Çünki yanaşma bizim həyatımıza təsir qoyur. Biz özümüz bilmirik. Hər şeyə düzgün yanaşma bizim həyatımıza təsir qoyur. İlk növbədə yanaşmanı düzəltməliyik. Cəmiyyət içində cəmaat arasında olan bəzi sözlər, təbliğat, filmlər, seriallar yavaş-yavaş bizdə ailə haqqında yanlış təsəvvürlər formalaşdırıb. Siz elə bilirsiniz, o zarafatlar var, təsirsiz ötüşür, oturuq deyirik ki, bu evləndi, bədbəxt oldu məsələn. Plançəz bədbəxt oldu. Bir dəfə, beş dəfə, on dəfə bu zarafatlar axırda doğrudan da ailə haqqında, şuuraltıda mənfi bir təsəvvür formalaşdırır. Ailəni insan xoşa gəlməz bir şey kimi qəbul edir. 5-10 dənə belə zarafat mənfi münasibətə gətirib çıxarır. Psixoloji təsir qoyur insanda. Bəziləri niyə görə gec evlənir? Səhv təsəvvür var ailə haqqında. Digo, biraz keyf eləyim hələ. Keyf eləyim, nə edirəm başımı işə salın? Çünki başa düşmür ailə nədir? Ailənin mahiyyətini anlamır. Ailə haqqında təsəvvür, düzgün təsəvvür bizim seçimlərimizə təsir qoyur. Ailələrin bugün başlıca istəyi nədir, mən sizə deyim də, bu cəmiyyətdə yaşayırıq və dünyada belədir əsasən. Başlıca istəyi budur ki, qızları üçün oğlan seçəndə kürəkən, yezinə deyirlər, oğlan seçəndə əsas meyyar nədir? Pul, sərvət, ictimai mövqe. Burada əsas meyyar budur. Niyə görə? Çünki ailə haqqında təsəvvür yanlışdır. Niyə gəlin seçəndə bəziləri, hətta deyərdim bir çoxları deyir, adlı sanlı ailədən olsun? Nə üçün? Bu adamlar ailəni nə hesab edir ki, belə seçimlər edirlər? Bunlar üçün ailə özü göstərmək vasitəsidir. Ailə haqda təsəvvür budur ki, ailə mənim cəmiyyətdə özümü göstərib, cəmaata naz eləməyimin vasitəsidir. Maşın kimidir, əşya da, maşınla necə, bahalı maşınla ki, bu da deyil, məsələn, filan kəsin qızı mənim yanımda olarsa, mən fəxirlə keçə bilərəm, cəmaatda deyəm ki, bəxtəvər filan. Bu, ailəyə yanaşmanın nəticəsi seçimə təsir qoyur. Ya deyir ki, məsələn, mən bundan evlənərəmsə, bu bizə yaraşan ailədən deyil, cəmaat görər, nə deyər, deyər, bu, bunun taydır. Deməli, bunun ailəyə münasibətini cəmaatın necə, nə söz danışması müəyyən edir. Meyyarlar nədir, nə deyərlər? Nə deyərlər əsasında meyyar formalaşdırır. Evlənənlərin çoxunun ailə və qarşı tərəf haqqında təsəvvürü yanlış olur. Mən sizə tam əminliklə deyirəm ki, gənc oğlanların 80-90%-nin qarşı cins haqqında təsəvvürləri kökündən yanlışdır. Qarşı cinsi dostu ilə müqayisə edir, dostundan olan gözləntini ondan gözləyir. Qarşı cinsin psixoloji tipini qadın nədir onu anlamadan, xüsusən mən istədim ki, qızlardan çox oğlanlar bu səhvə düçar olur. Psixoloqlar da deyir ki, qızların təsəvvürü oğlanlar haqqında az çox düz olur, oğlanların təsəvvürü yanlış olur. Oğlan qadını dostu ilə müqayisə edir, ondan gözlədiyi şeyləri qadından gözləyir. Bir alim danışırdı, deyirdi ki, mən bir ailənin davasını bir hədisdən söndürdüm. Bir hədisdən, elə bil ki, odun üstünə su səpdim.
dava idi, gəlmişdilər. Kişi şikayət edir ki, bu qadın hər şey çox şişirdir. Belə sözlər danışır ki, mümkün deyil, dözmək mümkün deyil. Dedim, nə sözlər? Deyir, bu əsəbləşdi, bütün yaxşılıqları vurur yerə. Deyir, səndən xeyir görməmişəm heç. Heç səndən mən gün görmədim, bir xoş gün yaşatmadım mənə. Bu da deyir, mənə əsəbləşdir ki, bu qədər mənkörlük olmaz axı, məsələn. Deyir, mən hədis dedim Peyğəmbərdən və Həzrət Əli Əleyhissalamdan. Peyğəmbər salavatullahdan və Həzrət Əli Əleyhissalamdan hədis dedim ki, qadınlar əsəbləşən vaxtı mübaliğəyə yol verir. Mübaliğə nədir? Şişirtməyə yol verir. Hətta bu, səhv eləmirəmsə, bu söz hədislərdə gəlib ki, deyirlər ki, bir dənə məsələn səhv gördü, deyirsən, mən heç bir xeyir görməmişəm. O deyir, qadınlara xas xüsusiyyətdir. Deyir, kişi məndən soruşur ki, eybi yoxdur qadın belə olsun. Deyir, yox, eybi var. Qadın gərək dilinə nəzarət eləsin, bu sözlərdən danışmasın əsəbləşən kimi, hər şeyin üstünə xətt çəkməsin. Amma bu xüsusiyyət var və sən də onun müqabilində sus, danışma. O vaxtı ki, o elə danışır, sus, keç üstündən narahat olma buna görə. Yəni, qadınların psixoloji tipi belədir ki, onlarda kökündən vurmaq var. Bəzi məqamlarda həmişə yox. Hamısına aid olmasa da bir çoxunda bu xüsusiyyət var. Əvvəldən qarşı cinsin psixologiyasını öyrənmək lazımdır. Romantika əsasında, romantik duyğular əsasında ailə qurmaq olmaz. Hansısa bir ideal, nə bilim, nə təsəvvür yaradırlar gənclər özündə. Bu filmlərin göstərdiyi ailə. Deyəmi, hamısı axırda xoşbəxt sonluqla. Hamısı yox, primitiv filmlərin bir çoxdarır, əllə verib gedirlər. Məsələn, mikrorayon dişməyə gedirlər, yaşayırlar və sonrasını göstərmir dahi. Sonra maraqsız olaraq, mən keçmişdə də bunu düşünün, səhər dursun ayağa, məsələn, qadın desin ki, dur düş çörəyə al. Filmdə bunu göstərmir. Kişi desin ki, yox, həvəsim yoxdur, dava düşsün aralarında, bunu göstərmir. Təsəvvür belə olur ailə haqqında deyə, yanlış olur deyə, ailədə tez dağılır. Çünki gözləntiləri səhvdir. İki fərqli cəhətlər olan, qulaq asın mənə. Mən keçən dəfə dedim də ki, 5 ən mühüm mövzu şimdiyəcən danışmışam, seçməli olsam, bu mövzunu, ailə mövzusunu o 5 dənənin içində daxil edərdim. Hətta belə 3 dənənin, 2 dənənin, yəni ki, bu çox strateji mövzudur biz danışırıq. Ailə 2 fərqli cəhətlər olan varlıqların ittifaqıdır. Kökündən bir-birindən fərqlənən. İkisi də insandır, düzdür, qadın da insandır, kişi də insandır. Amma fərqli insan növüdür, fərqli insan tipidir, fərqli insanlardır bunlar. Bu fərqlər, qadınla kişi arasında olan fərqlər, həm həyatda şirinliklərə səbəb olur, həm də acılıqlar gətirir həyata. Həm şirinliklərdən istifadə edib inkişaf eləməli, həm acılıqlardan istifadə edib inkişaf eləməli. Əvvəldən bilməsən ki, mənlə qarşı cins arasında kəskin fərqlər var, ailənin təməlləri tez sarsıla bilər. Sən onu özündən hesab eləmə tip nöqteyi nəzərindən. O fərqli tip insandır qadın və kişi fərqli insanlardır. Ailə yəni iki müxalif cinsin ittifaqı, bunu yaddan çıxartmayaq. Bunlar birləşir ki, bu ziddiyyətlər və uyğunluqlar vasitəsilə hər biri kamilləşsin, inkişaf eləsin. Ailə bunun üçün qurulur. Bu bir imtihan meydanıdır. İki fərqli varlığı Allah müştərək həyata sahib edir ki, görsün bir-birində olan fərqlilərə nə reaksiya verəcəklər, necə yanaşacaqlar. Ailə yəni bu. Bu fərqlilər ki var kişi ilə qadın arasında, bu təkamülə çatmanın ən əsas vasitələrindən biridir. Bunlar bir-birini kamilləşdirməlidirlər. Qadın seçmək və kişi seçmək, həyat yoldaşı seçmək çox mühüm məsələdir. Çox deməzdim, bir az mühüm məsələdir, amma bizim düşündüyümüz qədər də mühüm deyil. Biz hər şeyi seçimimizdən asılı bilirik və seçimə həddindən artıq önəm veririk. Amma seçim o qədər önəmli deyil. Boşananların hamısının məhkəməsinə getdiyi ki, xasiyyətimiz düz gəlmədi, seçimi düz eləməmişəm. Amma çoxsu səhv deyir onların. Onların çoxsu səhv söz deyir, çünki onların təsəvvürü səhvdir ailə haqqında. Bir adam qadın seçir, deyir, mehriban olsun, təvazökar olsun, gözəl olsun, heç vaxt qocalmasın. Nə axtarır bu? Nə seçmək istəyir? Sən özün təkəbbürlü adamsan, həyatda dost da seçəndə, qadın da seçəndə istəyirsən ki, hamı sənə uyğunlaşsın. Sən gözləntin, bu səhvdir, sən git baxışı düzəl həyata.
Sən xoşdursan, sənin dostların hamısı sənin qalanda mütə olsun. Sən əmr eləyəsən, sən xəstəsən. Sən o adamlarla oturub durursan. Sənin hər şeyin mərkəzində sənin istəklərin dayanır. Ailəni bu prinsip əsasında qurmazlar ki, o mənə uyğun olsun, mənim keyfimə uyğun olsun. Bu səhv yanaşmadır.